axşam nasıl xeyir. Noyabr ayının 27-sinə olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə Respublika ərazisində bəzi yerlərdə arabir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı, dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Gecə və səhər saatlarında duman olacaq, qərb küləyi əsəcək. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvan Muxtar Respublikasında yağmurlu hava şəraiti müşahidə ediləcək. Gecə 2 dərəcə Şaxtadan 3 dərəcədək isti, gündüz 7-12 dərəcə isti olacaq. Şərqi Zəngəzurda havanın yağıntılı olacağı, qar yağacağı ehtimalı var. Temperatur gecə 1 dərəcə Şaxtadan 4 dərəcədək isti, gündüz 4-8 dərəcə istini göstərəcək. Qarabağ, həmçinin Daşkəsən Gədəbəydə gün ərzində yağmurlu keçəcəyi, dağlıq ərazilərdə qar yağacağı gözlənilir. Hərarət gecə 0-4 dərəcə isti, gündüz müsbət 4-8 dərəcə təşkil edəcək. Gəncə və Qazax, Goranboy, Tərtər, Füzulidə bəzi yerlərdə arabir yağış yağacağı, duman olacağı, ayrı-ayrı yerlərdə intensiv olacağı, dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Sinoptiklər gecə 4-7 dərəcə isti, gündüz müsbət 12-16 dərəcə olacağını vəd edirlər. Şimal-qərb və şimal rayonlarında yağmurlu hava şəraiti müşahidə ediləcək. Gecə 1-6 dərəcə isti, gündüz 8-13 dərəcə. Dağlarda gecə 2 dərəcə Şaxtadan 3 dərəcədək isti, gündüz 3-6 dərəcə isti olacaq. Mərkəz aranda yağıntılı hava şəraiti hökm sürəcək. Termometrlər gecə müsbət 5-10 dərəcə, gündüz 13-17 dərəcə istini göstərəcək. Cənub bölgəsində bəzi yerlərdə yağış yağacağı bildirilir. Hərarət gecə 7-11 dərəcə isti, gündüz müsbət 13-17 dərəcə. Dağlarda gecə 5-8 dərəcə isti, gündüz müsbət 8-11 dərəcə təşkil edəcək. Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, axşama doğru bəzi yerlərdə yağış yağacağı ehtimalı var. Şimal qərb küləyi güclənəcək. Havanın temperaturu gecə 10-13 dərəcə isti, gündüz 14-16 dərəcə olacaq. Gəncə şəhərində arabir yağış yağacağı gözlənilir. Gecə 7, gündüz 14 dərəcə isti olacaq. Hava haqqında məlumatdan xəbər tutduz və sonda geyimimə görə Gəncə şəhəri Bayraq Meydanının qarşısında yerləşən Brent House mağazasına təşəkkürümü bildirirəm. Evdən çıxarkən çətir götürməyi unutmayın. Sağ olun, salamat qalın.